Azər müəllim, xoş gördük xoş sizi. Gördük. Azər müəllim, bəyan etdiyimiz kimi gündəmimiz çox zəngindir. Bəli. Əsasda son dəqiqə bir xəbəri var. Nikol Paşinyandan bir açıqlama var. Deyir ki, tranzit qaz kəməri Ermənistan ərazisindən keçərsə, ölkə Azərbaycandan qaz almağa hazırdır. Bu artıq, yəni əlini uzadır. İqtisadi baxımdan Nikol Paşinyan hazır olduğunu bildirir. Amma bir şərt də var. Hı-hı. Deyir ki, sülh müqaviləsi imzalanarsa. Sülh müqaviləsi imzalanarsa dedikdə nəyi nəzərdə tutur? Halbuki bəndlər bir neçə bənd artıq razılaşdırılıb. Razılaşdırılmayan məqamlara razıdır mı ki, bu Paşinyan belə bir açıqlama verir? Təşəkkür edirəm Bəturə xanım. Bugün həm də əlamətdar bir gündür. 18 sentyabr Milli Musiqi günümüzdür. Üzeyir Hacıbəyli başda olmaqla Azərbaycan musiqisinin bütün karifeylərini yad edirik. Bəli. Dünyadan köçənləri, sağlam olanlara da Allah uzun ömür versin. Can sağlığı versin. Deməli, Paşinyanın bu açıqlaması yadımıza onu saldı ki, bir zamanlar, 10 illər bundan öncə, hətta Bakı-Tbilisi-Ceyhan neft boru kəməri tikilməzdən öncə də Azərbaycan əslinə qalanda Ermənistana o əli uzadırdı. Bəli. Ki, bizim bütün bu kommunikasiyalarımız Ermənistan ərazisindən keçsin, qardaş Türkiyəyə çatsın, oradan da Avropaya açılsın. Yəni, biz bunu 10 illər öncədən təklif eləmişdik. Onlar bizim əlimizi geri itələdilər. Yəni, uzaq görən olmadılar, dərin düşünə bilmədilər, əlimizi geri itələdilər və həm özlərinə, həm bizə ziyan elədilər. Bəh. İndi isə elə bir zaman yetişib ki, Ermənistanın başında duran şəxs artıq başa düşür ki, başqa yolu yoxdur. Niyə yoxdur? Çünki Ermənistan indiki şəraitdə Rusiyadan asıllığını sıfırlamaq istəyir və təbiidir ki, Rusiyadan asıllığın sıfırlanması fonunda Azərbaycan və Türkiyə ilə münasibətlər normallaşmalıdır. Bunun başqa alternativi yoxdur. Yəni, İran işə yarayan deyil. Gürcüstan təbii ki, burada rol oynamır bu məsələlərdə. Ona görə Ermənistan Rusiya ilə münasibətləri sıfırlamanın fonunda Azərbaycanla münasibətləri düzəltməyə məcburdur, o cümlədən Türkiyə. Qaz məsələsində də Ermənistan bilirsiniz ki, Rusiyadan asılıdır. O asıllıqdan qurtulmaq üçün Azərbaycan qazına ehtiyacı var. Ona görə Paşinyan belə bir açıqlama verir. Sülh müqaviləsi imzalanarsa şərti, əslində qalanda Azərbaycanın sülh müqaviləsini imzalamaq üçün problemi yoxdur. Problem yenə də Ermənistan tərəfdədir. Orada indi düzdür, tam olaraq o açıqlamırlar hansı maddələr razılaşdırılıb, hansılar razılaşdırılmayıb. Üç bəndlə bağlı belə açıqlama belədir. Amma ümumi olaraq bir rəy yaradılır. Və həmin rəy ətrafında biz fikir yürüdə bilirik. Yəni, tam olaraq deyil. Çünki bilirsiniz də, heyətlər, komissiyalar işləyir, iki dövlətin müvafiq şəxslərinin başçılıq etdiyi və onlar öz aralarında danışırlar. Hətta çox vaxt o birbaşa əlaqələr haqqında ictimaiyyətə məlumat verilmir. Çünki mən bildiyimə görə intensiv münasibətlər var Ermənistanla. Yəni, o kommunikasiya var, ünsiyyət var. Və o ünsiyyət də ona hesablanıb ki, tərəflər sülh müqaviləsi ilə bağlı maddələri tam olaraq ortaq şəkildə, hər iki tərəf üçün məqbul şəkildə razılaşdırsınlar. Təbiidir ki, orada bizə açıqlanmayan filan qədər məsələlər var. O baxımdan konkret deməyə çətinlik çəkirik, amma nə vaxt imzalana bilər, necə imzalana bilər? Əslində qalanda Azərbaycan arzu edərdi ki, elə Ermənistan da mən düşünürəm, arzu edir bunu, COP29 başlayana qədər bu müqavilə imzalansın. Çox yaxın tarixdir. Bəli, əlbəttə çox azdır. Noyabr ayıdır, bir şey qalmayıb. Yəni, bir ay yarım vaxtımız var qarşıda. O da niyə? Yəni, prinsipial məsələlər ki var. Tutaq ki, hər iki tərəfin ortaqlaşıb razılaşa biləcəyi məsələlər, o məsələlər ətrafında razılaşma əldə etmək mümkündür. Zəngəzur dəhlizi məsələsi var idi. Bilirsiniz ki, son vaxtlar artıq onun o sülh müqaviləsindən çıxarıldığı ilə bağlı söhbətlər yazır. Yəni, açıqlamalar verilib. O baxımdan mən düşünürəm ki, Ermənistanla bizim həll edə bilməyəcəyimiz məsələ yoxdur. Sərhəd məsələləridir, delimitasiya, demarkasiya. O məsələlər gedir. O da gedir, özü də kifayət qədər yaxşı gedir. Əlavə olaraq da xatırlatım ki, bir müddət öncə Paşinyan Ermənistan məktəbləri ilə görüşündə bir sərhəd dirəyi maketi nümayiş etdirmişdi və belə şövqlə, şəslə demişdi ki, bax, biz artıq Ermənistanın konkret sərhədini müəyyənləşdirmişik. Yəni, o bəlli, bilirsiniz də, Qazax istiqamətində. Yəni, adam buna hazır kimi görünür. Və əməllərindən də başa düşülür ki, buna hazırdır. Mən düşünürəm ki, o baxımdan Azərbaycan tərəfinin də problemi yoxdur.